Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda Masazır qəsəbəsində belə bir həyət evi təqdim edəcəm sizlərə. Həyət evimizin təmiri yekunlaşmaq üzrədir. 4 otaqdır. Yerdən gördüyünüz kimi kürsülüdür. Həyəti genişdir. Ümumi bir tamamda 5 sotdadır. Sənədlərimiz tam qaydasında. Qanun alqı satqı olacaq notariusda. Tikiliş haqqında məlumat verim. Sona qədər cütdaşına tikilib mərtəb arası manavit betondur. Kommunallardan hamısı var. Qaz, su, iki kanalizasiya var. Hamısı qoşulubdur. Sərqaçlaşıbdır. Evin içində daxil olaq. Evin qiyməti endirilmiş qiymətdir. 4 otaqdır. Kubiklə inşa olunub. Ən əsası keyfiyyət iş görülüb. Qonaq otağını göstərim sizlərə. Geniş qonaq otağımız var. Döşənmə laminatdır. Burada bizdə qonaq otağın ümumi həcmini göstərirəm sizlərə. Tam səliqəli təmirlənir. Tam səliqəli təmirlənir. Evin iç qapılardır, belə bəyaz qapılardır. Birinci mərtəbədə bizdə döşəmə bu hissədə qranit döşənli və alt hissəsi isti döşəmə ilədir. Mətbəxini görürsünüz, hal-hazırda tam təmir. Alıb dərhal köçmək mümkündür. Yekun tamam olma işləri qalır. Hamam otağıdır. Birinci mərtəbədə qonaq otağı, mətbəx və hamam otağı var. Və yuxarı mərtəbədə yataq otaqlarıdır. Evin içərisində daxil olmuşuq, ikinci mərtəbədə hal-hazırda. Burada çıxışı var balkona. Yuxarıda 3 ədəd yataq otağımız var. Belə bir yataq otağıdır, tam təmirləndi. Döşəmə burada da laminatdır. Bu hissədə bizdə belə bir digər böyük bir yataq otağıdır. Burada da bizdə sonuncu yataq otağıdır. Evin qiyməti endirilib. 8 min manatın təklif olunur. Cüzi də olsa endirim olacaq evə yerində baxdıqdan sonra. İkinci mərtəbədə hamam otağıdır. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.